izleyen herkese Allah'ın salamı olsun. Bugün ben size sobada toyuq buğlaması pişireceğim. Bunun için evvelceden toyuqlarımı bir buğun kaynatmışam. Bunu nəzərinizi çatdım. Toyuqlarım var burada. Haradasa gördüğünüz kimi 1, 2, 3, 4. Haradasa bu bir toyuğun yarısı, belə deyək də. Bir toyuğun yarısıdır. Artık dışarıdan sayma ihtiyacı yoxdur. Yəni bir toyuğun yarısı, belə deyək. Soğan, 3 ədəd soğan. 2, 4, 6, 1, 10 ədəd balaca kartof. 3 ədəd pomidor, 3 diş sarımsaq, 1 ədəd şirin biber, 2 ədəd azı biber, 2 ədəd yeri kökü, tomat, 2 yemək kaşığı, ama dolu olmasın. 2 dolu olmayan yemək kaşığı tomat və həmçəki kimi də olmazsa olmazlarından olan duzun istodum və sarı kökün var. İndi isə toyuq buğlamamızı eləməyə başlayaq. Qeyd edim ki, sobada toyuq buğlamasıdır bu. Bunun üçün əvvəlcə pomidorumu, yer kökümü, biberimi və biberimi, sarımsaq, soğanımı hamısını doğrayaraq qaba xırı-xırı doğrayacağım. Yəni siz istəsiniz çox kimi olsun deyə əsikə maşından keçə bilərsiniz. Amma mən xırı-xırı doğrayacağım və bu qaba əlavə edəcəm. Tomatı da tökəcəm və qarışdıracağım. Artıq mən pomidorlarımı doğradım. Nəzərinizə çatdım ki, pomidorlarımın qabığını soymuşam və sonra doğramışam sosu olsun deyə. Və pomidorlarımı doğradıqdan sonra soğanlarımı doğrayacağım. Və sarımsağımı doğrayacağım. Əzizləyəcəm, artıq soğanlarımı və sarımsağımı doğradım. İndi isə əlavə edəcəm. Artıq əlavə etdim. Və indi biberimi, acı biberimi, şirin biberimi və kərədə yer kökümü də doğrayacağım. Yer kökümü və biberimi, şirin acı biberlərimi də doğradım və əlavə edəcəm. Əlavə etdim. Və və əzizləyəcəm. Bunun üzərinə duz, bir çay qaşığı duz. Və bir çay qaşığı da istov əlavə edirəm. Bir də yarım çay qaşığı da sarı kök əlavə edirəm. Yarım çay qaşığı da sarı kök əlavə etdim. Daha sonra qarışdıracağım. Balaca olan kartoflarımı qayıracağım. Balacaları yəni. Yəqin ki, oradan görsənir. Hə, balaca kartoflarımı yığacağım. Böyük olan kartoflarımı isə doğrayacağım. Yəni, yığmaq olsun deyə doğrayacağım. Böyük kartoflarımı da doğradım. Bunları da qoyacağım. Və indi isə keçdik toyuğumuza. Toyuğumuza. İndi mələ. Sarı kök. Yarım çay qaşığı sarı kök. Deməli, biz oxşu bir yerdə bir çay qaşığı sarı kök istifadə etdik. Yarım çay qaşığı sarı kökü istifadə etdik. İçine yarım çay kaşığını da yarısını içine istifadə etdik, yarısını da toyuğa istifadə etdik və bunun üzərinə deməli, biraz
çoktan da vermemiştir. Ben üzerine yağ əlavə edəcəm. Haradasa yemək qaşığını göstərin. Haradasa siz bir yemək qaşığı əlavə edərsiniz. Sos kimi üzerine əlavə edirəm. İçliyim de üzerine əlavə edirəm yağı. Yəni sosu olsun deyə. Və üzerine 2 yemək qaşığı tomatda əlavə edirəm. Üzerine 2 yemək qaşığı tomat əlavə etdim. Daha sonra yaxşıca qarışdırdıq. Əzizləyirəm, artıq kartoflarımı da sosladım və kartoflarımı da sosladım. Toyuqlarım da gördüyünüz kimi belə oldu. İndi isə sırayla kartoflarımın arasında düzəcəm və kartoflarımın arasında hiss-hissə yığıram. Bu arada qeyd edin ki, əziz izləyicilərim, mən bunları düzəldə-düzəldə sobanı da yəni əvvəlcədən qoydum ki, qısın, qoyanda yəni rahat olsun deyə qızdırdım sobamı da. Su, sosum və biraz toyuğun suyudur. Bunu da nəzərinizə çatdırın. Və toyuğumu da bu kartoflarının yanına əlavə edirəm. Gördüyünüz kimi artıq hamısını əlavə etdim. Və burada qalan sosumu da üzerine əlavə edəcəm. Bunu da üzerine əlavə etdim. Və ağzını qapataraq sobama qoyacağım. Mən sizə yaxından bunu göstərmək istədim. Kim istəsə bir soru olsun üzerine haradasa yarım stəkan su da əlavə edə bilərəm. Mən əlavə etmədim, çünki həm toyuğun biraz suyu var idi. Haradasa bir stəkanla yaxın ya da yarım stəkan suyu var idi, özünüz gördünüz. Və sosumuz da var idi, ona görə mən əlavə etmədim. İndi isə keçək sobamıza. Əziz izləyicilərim, artıq sobamıza qoyma zamanı gəldi. Burada 90 dərəcəyə qədər qaldırıq. Burada ən deməli, haradasa 220 dərəcə. Burada isə yəni siz 280 dərəcədə deyə bilərsiniz. Burada isə alt üst olmaq şərti ilə sobama qoyacağım. Yaxşı pişsin deyə ağzımı qapatdım və sobamın içərisinə qoydum gördüyünüz kimi. İndi gözləyəcək pişməyini. Siz izləyicilərim, gördüyünüz kimi artıq toyuq ulamamız hazırdır. İndi mən bunun ağzını qapaq qoymuşdum, qapağını açacağım və yenə göstərəcəm sizə. Siz bunun bir gözəlliyinə baxın, əziz izləyicilərim. Görün nə gözəldir. Həm qızarıb, qızarıb. Yəni, üzərinə mən sizə göstərdim. Tomat, sarı kök, duz üstü oturmuşdum. Toyuğun obsilərdə də sosu var idi. Çox qəşəng olub. İndi isə servis edib, servis formasını göstərəcəm. Əziz izləyicilərim, xüsusilə sosunu mən sizə göstərmək istəyirəm ki, sosu çox qəşəngdir bunu. Və yəni göstərdim ki, belə vəzifəli halda olur. Və mən artıq servisimi gördüyünüz kimi etmişəm. Yanında da sarımsaqlı qatıq etmişəm. Qatıqdır, bir banka qatığa balaca-balaca sarımsaqlar əlavə etdim. İstəsəniz doğrayıb, istəsəniz əzib əlavə edə bilərsiniz. Çox qəşəkdir gördüyünüz kimi. Çox, yəni, superdir. Servis forması. Əziz izləyicilərim, hər kəsə nuş olsun. Siz də mütləqa edin, çox qəşəng olur. Bu da yanında qatırı sarımsaqlı. Nuş olsun. Çox gözəl alınıb görürsünüz.